Masallı rayon polis şöbəsinin əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində qanunsuz odlu silah sursatın saxlanılması və daşınmasında şübhəli bilinən rayon sakini, əvvəllər də eyni əməli və narkotiklərin qanunsuz dövriyyəsinə görə məhkum olunmuş Ramil Şiriyev Ərkivan qəsəbəsi ərazisində saxlanılıb. Şəxsi axtarış zamanı ondan Makarov modelli tapança və həmin silaha aid 8 ədəd patron aşkarlanıb. Məhkəmənin qərarı ilə həmin şəxs barəsində həbs qəti imkan tədbiri seçilib. Faktla bağlı araşdırma aparılır. Elvin Qudrətov, İlqar Mustafayev, bugün informasiya proqramı üçün.